Sara Bernard və Qadın Ulduzu Yaratdı adlı sərgidə ümumilikdə 400-ə yaxın əsər nümayiş olunur. Aktrisaya məxsus kostyum, fotoşəkil, film, şəxsi əşya, rəsm və heykəllər onun həyat və karyerasının öyrənilməsi baxımından olduqca əhəmiyyətlidir. Dövrünün ən qabaqcıl səhnə ulduzlarından olan Diva 1844-cü ildə Parisdə anadan olub. Qısa müddətdə uğur qazanan səhnə ulduzu 20-ci əsrin ən tanınmış aktrisası adına layiq görülüb. Yaratdığı dramatik rollarla İlahə ləqəbli Sara tezliklə Avropa ilə yanaşı Amerika Birləşmiş Ştatlarında da şöhrət qazanır. Venera planetində Bernard krateri onun şərəfinə adlanıb. Sara Bernard həmçinin səssiz filmlərində ən məşhur simalarından idi. 1900-cü ildə Hamletin dueli filmində Hamleti canlandıran aktrisanın çəkildiyi ən son ekran əsəri isə Gözəl Ada filmi olub. 1914-cü ildə teatr və kinodakı xidmətlərinə görə şərəf nişanı ilə təltif edilən istedadlı aktrisa karyerasının sonlarına yaxın aldığı ciddi zədə səbəbindən ayağı amputasiya edilir. Mövcud çətinliklərə baxmayaraq ömrünün sonuna qədər səhnə fəaliyyətini davam etdirən dünya şöhrətli ulduz 1923-cü ildə böyrək çatışmazlığı səbəbindən dünyasını dəyişir. Sərgidə dövrünün dəb vurğunu olaraq tanınan Sara Bernard'ın səhnədə geyindiyi bir çox geyim, şəxsi və zinət əşyalarını da görmək mümkündür. Sərginin digər diqqət çəkən eksponatı Bernard'ın 1876-cı ildə dostu George Clerin tərəfindən çəkilən möhtəşəm portretidir. Ağ ipək libasda diqqətsiz bir davranış sərgiləyən aktrisanın təsvir olunduğu rəsm əsəri Art Nouveau üslubundadır. Sara Bernard və Qadın Ulduzu Yaratdı sərgisi 2023-cü il avqustun 27-sinə qədər davam edəcək. Həmidə xanım Ağayeva, Səbinə Bayramova, Mədəniyyət Xəbərləri.